Salut! Herkese selam. Biz bugün Fransız dilinde 11 hava hakkında ifadeyle tanış olacağız. Yani bu kadar geçen yay havası gelip, mühteşem gelip, isti gelip ve bundan istifade ederek size 11 Fransız dilini ifade təqdim edirəm. Bunları mütləq öyrənin çünkü size mütləq lazım olacak. Həm de geçen ifadelerdir, həm de Fransız dilinde çok geçen seslenirler. Bunları tez öyrənmək üçün çox uzatmıram söhbəti və videomuzu keçid alıb bunların hamısını öyrənin. 11 ifadə çox sadə və asandır və bunu siz mütləq öyrənəcəksiniz. Sizə xoş izləmələr. Birinci ifadəmiz. Il fait beau. Il fait beau. Hava gözəldir. Il fait beau. Hava gözəldir. Hərçənd ki bugün hava istidir, o zaman Il fait beau-nu işlədə bilmir. Təbii ki, bu insanlar görə dəyişir. Çünki havanı isti sevən insanlar da var. Fikirlər müxtəlifdir. İkinci ifadəmiz. Il fait mauvais. Il fait mauvais. Hava pistir. Il fait mauvais. Hava pistir. Təbii ki, bu da insanlara görə dəyişir. Çünki havanın necə dəyişən olması, soyuq isti olması, sevən və sevməyən insanlar var. Üçüncü ifadəmiz, il fait chaud. Il fait chaud. Hava istidir. Aujourd'hui, il fait chaud. Hava istidir. Hava bugün istidir. Dördüncü ifadəmiz, il fait froid. Il fait froid. Hava soyuqdur. Il fait froid. Hava soyuqdur. Beşinci ifadəmiz on étoffe. On étoffe. Hava bürçüdür. On étoffe. Hava bürçüdür. Altıncı ifadəmiz il y a du vent. Il y a du vent. Hava küləklidir. Il y a du vent. Hava küləklidir. Yeddinci ifadəmiz il fait humide. Il fait humide. Hava rütubətlidir. Hava rütubətlidir. Il fait humide. Il fait humide. Hava rütubətlidir. 8-ci ifadəmiz il fait du soleil. Il fait du soleil. Günəş çıxıb, gün çıxıb. Il fait du soleil. Günəş çıxıb, gün çıxıb. 9-cu ifadəmiz le temps est magnifique. Hava möhtəşəmdir. Le temps est magnifique. Hava möhtəşəmdir. 10-cu ifadəmiz. 10-cu ifadəmiz. Il pleut. Il pleut. Yağış yağır. Il pleut. Yağış yağır. Il pleut. Yağış yağır. Və sonuncu 11-ci ifadəmiz. 11-ci ifadəmiz. Il neige. Il neige. Qar yağır. Il neige. Qar yağır. Il neige. Qar yağır. Amma təəssüf ki, qar yağmır. Çünki qar qışda yağır. Bəli, bunu bilirsiniz. Və beləliklə, fransız dilində hava haqqında 11 məlumat öyrənmiş oldunuz. Havanın necə olduğunu ifadə edərkən bunlardan istifadə edə bilərsiniz. Və Instagramda izləməyi unutmayın və kanalıma da abunə olmağı unutmayın. Bu qədər sizə xoş izləmələr diləyirəm, amma sonuna çatmışsınız. Xoş izləmək üçün overseas videolarıma da baxa bilərsiniz. Təşəkkürlər, hələlik. Bizu, bizu.